Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Ermənistan-Azərbaycan münasibətlərinin normallaşması sülh müqaviləsinin imzalanmasından keçir. Amma Ermənistan tərəfinin qeyri-konstruktiv davranışları müxtəlif bəhanələrlə prosesi uzatması bölgədə davamlı sülhün bərqərar olmasına mane olur. Bir çox siyasi ekspertin ortak qənaəti ondan ibarətdir ki, bu ilin ilk 6 ay ərzində sülh müqaviləsinin imzalanacağı gözlənilir. Ermənistanda isə fərqli düşünürlər və bildirirlər ki, müqavilə Azərbaycanın şərtləri çərçivəsində bağlanarsa, bu onların sonu deməkdir. Onlar hesab edir ki, bu aqibətdən yayınmaq üçün isə Ermənistan hökuməti bəzi bəndlərdən imtina etməlidir. Bəs Ermənistan konkret olaraq hansı müddəalardan imtina etməyə çalışır? İlk olaraq qeyd olunmalıdır ki, rəsmi İrəvan anklavlar mövzusunun müzakirəsində maraqlı görünmür. Düşünürlər ki, anklavlar geri qaytarılarsa, Ermənistan dövlətçiliyi zərbə altına düşəcək. Məsələ burasındadır ki, hazırda işğal altında olan və Qazaxın 7 kəndinin yerləşdiyi anklav ərazidən Ermənistanı Gürcistan üzərindən Rusiya ilə birləşdirən magistral xətt keçir. Üstəlik, Naxçıvanın Kərki kəndindən də Ermənistanı İranla birləşdirən strateji yolun keçdiyini nəzərdən qaçırmaq olmaz.